Sual ortaya çıkar İlham Əliyev. İlham Əliyev, sən deyirsən Erməni icması. Putin de deyir ki, Yerevan, Bakı ve Xankəndi hökumətindən danışıram davamlı. Sənin ağan, sənin imamın belə deyir İlham Əliyev. İndi mən sənə minanım, Putin'e minanım. Deyək ki, sən Putin'le karşılıklı mütənasib, düz mütənasib təşkil etmirsən. Ama ki, sən niyə talış icması demirsən onda? Ha? Talış icması da dedi, ha? Lezci icması da dedi, ha? Ne icması, ha? Sən Yevlax da sənin deputatların, oranın deputatlarının oturup danışması birbaşa dedən Heydər Əliyevdən sonra sən Qarabağ hökumətini tanımağını biruzə verən əlamətlərdən biridir. Ve kül başına Ali Kerimli'nin de, kül tepesine Tofiq Yağubunun da ve kül bunların o statusunu beğenen o bu adamların statusunu beğenen geri zekalı cepheci milli şuraçılara da Yevlax danışığını Ermeninin ağ bayrağı kaldırıp Ruslara sığınıp sadece Rus ordusunun tabiçiliğine açık şekilde keçmesini uğur kimi kaleme verirler. Ne oldu be Ali Kerimli? Hala Ali Kerim'e cevap vereceğim. Keçek hala İlham Əliyev'den hemen. Xahiş edirəm. Namus meselesidir bu. Şeref meselesidir bu. Mən görürsünüz ki, her defa efirimde axırda sual verirəm. Ortada sual verirəm. Mən haklıyam mı? Haksızam mı? Ve görürsünüz mü? Mən necə damardan girirəm mən. Her yere. Mən həkim olmasam da milyonlarla Azərbaycanlı mənim müalicəmi gözləyirlər. Mənim malice sistemi gözləyirlər. Zəki bəy demiş, qabil, gözəl, qəssabdır. Değerli əməkdarlarım, gəlin İlham Əliyevə baxaq, cavab verək, sonra keçək xəyanətkar müxalifətə. Mənim cavabım belə oldu ki, Azərbaycan hər zaman olduğu kimi öz sözünə sadiqdir. Bunu dostlarımız da bilir, düşmənlərimiz də bilir. Bizim sözümüz imzamız qədər dəyərlidir. Ve bizim şartlarımız kabul olunursa tabii ki bizim tedbirlerimiz, hərbi tedbirlerimiz dayandırılacak. Ay bled. Ve bugün saat 13'te ateşkes ilan edildi. Əfsuslar olsun ki, karşı taraf ateşkese əməl etməyib, tam əməl etməyib və ateşkəs elan olunandan sonra da bizim bölgələrimiz ateş altına düşmüşdür. Buna baxmayaraq, prinsip itibariyle bizim şərtlərimiz tam qəbul olundu və onu da bildirməliyəm, indi saat 7-yə 5 dəqiqə işləyir. Artıq qanunsuz erməni silahlı birləşmələrinin bölgələrdən çıxarılma prosesi başlamışdı. İlham Əliyev, indi görəsən çili simbolu yaratdın ha? Görəsən çi kim söhbət elədin ha? Çi kim söhbət elədin? Ha, sən çi çili obrazı, çili simbolu yaradırsan, çi kim söhbət edirsən, lotu lotu söhbət edirsən sən. Lotu söhbət edən adam ona ateş açan Rus əskərlərinin 8-i ölübdü. 8-i ölübdü deyə Putin'le ağlaya-ağlaya üzür istəyərim ha. Bütün Rus mediası sənin Rus Putin'le o 8 Rus əskərinə görə üzür istədiyini yazır. Amma Azərbaycan mediasına tapşırıq vermişsən ki, sadəcə olaraq başsağlığı deyim veribdi. Bütün Rusya mediası, dünya mediası 8 Rus əskərinə görə İlham Əliyevin üzür istədiyindən danışır. Ancaq İlham Əliyevin kanalları deyir ki, güya başsağlığı veribdi. Sən güya kişi kimi söhbət edirsən İlham Əliyev? Evet, kişi olan oğlan. Evet, zahil adam. 8 Rus əskəri öldüyünə görə ordu korpus komandirini vəzifədən azad edər mi? Yanıram mənə. Çünki kişiyle nakişinin söhbəti düz gəlmir İlham Əliyev. Ona görə bizim qabağımıza debata da çıxmırsınız. Stalinin general oğlu, yoxsa yox, əskər oğlu, üzr istəyirəm. Stalinin əskər oğlu plen düşür Almanlara.
Hitler deyir, mənim generalımla gəl oğlunu dəyişək. Deyir, mən generaldan əskəri dəyişmərəm. Baxın, sizə mən Əli Kərimin çıxışını şeyini göstərəcəm. Ha, baxın, ha, Əli Kərim gözü. Stat Əli Kərimli. Baxın, ana müxalifət. Deduşka, babuşka, nə bilim, nə müxalifət rəhbəri. Gəlin indi bunlara baxaq. Dələn vətənlərim, birazdan burada sensasiya açıqlanacaq. Alt yazda gördüyünüz suallar, dəhşətli cavabları var. Onu mən burada sizə verəcəyəm. Xahiş edirəm. 5000-ə yaxın izləyicimiz var. Çox xahiş edirəm. Bütün suallarınıza burada cavab tapacaqsınız. Hansısa sualınıza cavab verməsəm də burada mənə yazarsınız. Özüm cavab verəmədim sualı generala atacağım. O general cavab verəcək. Çox xahiş edirəm. Burada məni izləmək də mənə tək dəstək deyil. Eyni zamanda əsasən siz Qarabağ savaşına yox deyirsiniz. Siz ayaqdasınız. Siz ölməmisiniz deməkdir bu. 30 il Əli bəy dediniz də, Əli bəy. Sonra da Əli bəy gördünüz, İlham Əliyev müdafiə eləyir. İlham Əliyevin bu xalqa xəyanət maraqlarını müdafiə eləyir. Artıq Tofiq Yaqublu da qoşulub ona. Getdik, göstərirəm mən sizə. Əli Kərimlinin dünənki bəyanatı. Yaxşı, Əli Kərimli necə bəyanat verir dünən? Üzür istəyirəm bir dəqiqə. Əli Kərimli necə bəyanat verir ki, Fuad Qəhrəmanlı belə Əli Kərimlinin yalancı olduğunu, yanlış düşündüyünü deyir. Qənimət Zahidi belə Əli Kərimlinin yalancı olduğunu deyir. Yalan dediyini deyir. Bu necə ola bilir elə? Ha? Artıq bax, partiyada necə parçalanma var? Klanlara işləmə var. Artıq Əli Kərimlinin bəyanatına yazdığı statusa Fuad Qəhrəmanlı əks cavab verir, Qənimət Zahid əks cavab verir yəni. Getdik sizə bir-bir göstərirəm. Hazırsınız mı? Gəlin, baxaq. Dənəmədənlərim, Azərbaycan saadı, hələ bunu qoyaq qırağa, Əli bəy Kərimli haradadır? Fuad Qəhrəmanlı da qoyaq qırağa, Əli bəy Kərimli haradadır? Gəlin, Əli Kərimlinin statusuna baxaq. Hazırsınızsa baxaq. Oxuyaq mı? Oxuyaq. Dünən Əli Kərimli nə demişdi? Hamınız onu bilirsiniz. Hamınız bilirsiniz. Ordumuz irəli, hər şey qələbə, ilk çalındı, ağ bayraq qaldırıldı. Dünənki statusunu gördünüz də, xəyanət dolu statusunu. Orduya təşəkkür edirəm, İlham Əliyevə təşəkkür edir. Qələbədir bu, ağ bayraq, Yevlaqda da hamısı tək silah olmaq üçün danışıq eləyəcək, nə bilim, nə. Mən də dedim ki, Əli Kərimli, sən bu statusundan xalqa xəyanət elədin. Və başqa bir xəyanət dedim mən. Dünən burada dedim ki, müsavat və xalq cəbhəsi toydadır. Oynayırlar, şadlıq eləyirlər. 100-dən çox şəhidimiz ola. Və dünən qərar verildi. Toylar və şadlıqları dayandırdılar. Deməli, məni izləyirlər. Zaten rəsmi xəbər də var. Onu sizə təqdim edəcəyəm. Rəsmi xəbər də var. Göstərəcəm ki, dayandırdılar. İndi gəlin baxaq. Dövlət Təhlükəsizlik Xidmətinin cındırları. Qoyun, heç olsa 5000-i ki, 5000-ə gəlir, vurmağa çalışırsınız. 5000-ə gəlir, vurmağa çalışırsınız. Kişi olun da, onsuz da Qabilin kəlməsi ağzından çıxan hər kəlmə yüzlərlə kanalda paylaşılır. Qabildir. Deməli, Əli Kərimlinin baxaq yazısına. Baxın, Əli Kərimlinin bugünkü yazısı. Neçə saat bundan qabaq? 8 saat. Əslində qalsa 9 saat bundan qabaq. Yazısına baxaq, Əli Kərimlinin. Baxın, bir-bir deyəcəm. Tofiq Yaqub. Baxın. İndi oxuyuram. Unutmayaq ki, hərbi uğurlarımızın əldə edilməsi naminə, əziz şəhidlərimiz canlarını, igid qazilərimiz sağlamlıqlarını millətimizə qurban verdilər. Baxın, Əli Kərimli qələbəni qəbul eləyir. Deyir, qələbə naminə şəhidlərimiz canlarını qurban verdilər. Baxaq, indi danla baxaq. Ümid edirəm ki, müharibə bu dəfə həqiqətən də bitəcək. Ancaq şəhid ailələrinin və qazilərimizin acıları ömürlərinin sonuna dək bitməyəcək. İkinci Qarabağ savaşından sonra səhv təkrarlanmamalı, qazilərimiz taleyin ümidinə buraxılmamalıdır. Məsləhət eləyir, yəni öz məsləhətindən qalmır Əli Kərim. Azərbaycan devləti və xalqı şəhid ailələrinə və qazilərinə böyük
zamanlarda göz bebeği kimi baxmalıdır. Görürsün, Azərbaycan devlet var. Axırıncı baxın, Əli Kərimin axırıncı punktu ancaq məsləhətdir. Ortadakı ümid edirəm ki, bitəcək artıq Əli Kərimli. Yevlaqda bu söhbət oldu. Yevlaqda bu söhbət olandan sonra sən paylaşımsan bu statusu Əli Kərimli. Birincisi. İkincisi də sən dünən dedin oldu söhbət qutardı bayraq qaldırdılar axı Əli Kərimli. Təbrik zad elədin axı Əli Kərimli. Nə oldu? Ha, niyə? Yenə ki gördün ki Yevlaqda söhbət alınmır ha? Sadəcə bu boyda şəhid, bu boyda qazi daxili auditoriya hesablanmış bir yatırdıcı bir orada bir iclas kimi nəsə olacaq ha? İndi orada nə olub onu deyəcək. Bizə Yevlaq görüşündə bizə necə zərbə vurdular? İndi onu açıqlayacağım. Əli Kərimli nə oldu? Ha nə oldu? Siz bir-birinizin ağzına mı tüpürürsünüz ümumiyyətcə? Bax buna Fuad Qəhrəmanlı da nə yazır? Yevlaq danışıqları başa çatdı. Nəticə budur ki, Azərbaycan əsgərinin ayağı Xan kəndinə dəyməsə, bu iş rusların vasitəsilə keçirilən danışıqlarda düzələn deyil. Fuad Qəhrəmanlı bir udar vurdu Əli Kərimliyə. Yəni Əli Kərimli sən yalan dedin. Bu danışıq bitən deyil, yalan dedin. İkinci də burada özü də yalan danışır Fuad Qəhrəmanlı. Deyir ki, Azərbaycan əsgərinin ayağı Xan kəndinə dəyməsə. Fuad, Hadrut'a dəymişdi, nə oldu? Şuşi kəndə dəymişdi, nə oldu? Xocalıya dəymişdi, nə oldu? Nə qədər alınan əraziləri təzdən ruslara, çerez ermənilərə verdilər? Demək ki, əyəqi dəymək də şərt deyilmiş. Əyəqi deyilən yerlərdə verirlər ermənilərə, ruslara. İndi gələn Tofiq Yaqubliyə baxaq. Hani dəmir adam deyiriz ha. Dəmir adam, dəmir, jelez, Tofiq. Ala baxın Tofiq Yaqubli. Hani Qarabağda vuruşum da, gözümün 15-də aydın, mən də vuruşmuşam Qarabağda. Bax, bu da sizin Tofiq Yaqubliniz. Gör nə yazır. Hamısı ağzına tüpürüblər ha bir-birinin. Baxın, Tofiq Yaqubli yazır. Dağlıq, bugün yazır, bax, bugün ha. Dağlıq Qarabağda yaşayan ermənilərin nümayəndələri ilə bir görüş olacaq. Ümid edək ki, bu dəfə məsələ bir dəfəlik həll olunacaq. Bununla da Azərbaycan devləti üçün Qarabağ problemi sözün həqiqi mənasında tarixin arxivinə gedəcək. Ay, mən bildim də bizim savadsız xalq eşək bir dəfə palçığa batır. Ay, bu savadsız, düşüncəsiz insanlar, sadə vətəndaşlar çox batır da palçığa. Hələ-hələ sizi kimi də müxalifət olan xalq belə çox batır. Yaxşı, sual verirəm ortaya, sual qoyuram. Ay, Tofiq Yaqubli. Ay, eşək bir dəfə palçığa batır. Sən hələ Yevlaq görüşündən ümid bəsləyirdin. Ha, Tofiq. Ha, Yevlaq görüşündən sən ümid gözləyirdin. Ha, Tofiq. Tofiq Yaqubli. Siz nə oldu? Bax, Fuad Qəhrəmanlı, Tofiq Yaqubli, qənimət zahid. Üzr istəyirəm. Əli Kərim. Hamınız bir-birinizin sözünü deyirsiniz. Hamınız eyni söz deyirsiniz. Ümid edirik, bitəcək. Ordumuz çox uğur əldə elədi. Ordumuzu təbrik edirik. Belə şey olar. Gecə indi qənimətə. Qənimət son zamanlar qənimətdən danışanda Əli Kərimlini dəstəkləyəndə ya baxıram ki, mən deyir jurnalistəm, Əli Kərimliçi deyiləm. Açıq deyirəm. Qənimətdən danışıram son zamanlar. Bəzi hallarda deyir problem olsa mənə deyin, demişdi o vaxtın manat məsələsində. Amma Qənimət Zahid son zamanlar özünü xalq cəbhəsindən aralamağa çalışır. Yəni deyir, mən müstəqil jurnalistəm. Bəli, elə bunların xəyanətini bilir. Bilir ki, gec-tec bunlar da Tural Abbaslı olurlar. Ona görə özünün mövqeyini qorumağa çalışır. Gəlin baxaq, Qənimət Zahid. Görün nə deyir. Qənimət Zahidin bugünkü yayımın sadəcə başlığı. Ağ bayraq yalan, daha haralarda yerlənir. Yevlaq görüşü də nəticəsiz oldu. Yəni, ağ bayraq yalanı daha haralarda yerlənir. Yevlaq görüşünün nəticəsiz oldu yazır. Və sənin bu Əli Kərimli deyir nəticəlidir. Ağ bayraq qalxdı. Əli Kərimli bəy İlham Əliyevin dediyini deyir. Siz nə geri zəkalı adamlarsınız? Siz bununla nə demək istəyirsiniz? Bu xalqa niyə xəyanət edirsiniz? Siz partiyalarınızı bunu ilə mi təsdiq elədiniz? Bu xəyanətin qarşılığı olaraq mı təsdiq elədiniz? Ha? Siz bunun qarşılığı olaraq mı? Siz onun necə deyərlər zdaçını mı verirsiniz? Pulunu mu verirsiniz? Necə deyərlər borcunu mu qaytarırsınız? Partiyanın qeydiyyata alınmasını? Dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım. Bu arada çox xəbərlər var.
Gəncədə mərkəzi un vermək yatdı, mərkəzi un vermək çöktü. Niyə çöktü? Ən populyar, ən bahalı yerdir ora. Bakının mərkəzi un verməyi kimi Gəncənin ən mərkəzi un verməyi ən bahalı, ən populyar yerdir. Mən çox orada olmuşam. Qardaş, binanın altıdır da, altı. İnan altında stoka qoymayıblar, Zəki bəy. Binanın altında stoka qoymayıblar. Hamı mağazin zad var axı. Daha da orbitini yekələndirmək üçün o stokaları danqadaraq didi parçalayıb. Bina elə 2-3 dənə stokanın üstündə dururdu, o da çöktü, qutardı getdi. Və salam. Hani fövqəladə hallar naziri icra hakimiyyətindən 150-200 metr aralıqda o un vermək. Yolun o icra hakimiyyətidir, bu üzü bulardı. Hani fövqəladə hallar naziri Kemaləddin Heydarov yoxsa bacılarının başını Heydər Əliyev üçün, Heydər Əliyevin Şamiyanlar nəslindən gələn qohumları üçün tutmaqdan başqa heç nə bilmirmi? Heç nə bilmirmi? Ha? Niyə? Niyə? Dəyərlənmədələrim, dəyərli soydaşlarım, gəlin belə eləyək.